ki, bu üzr istəyirəm. Buyur, buyur, buyur. Hə, bəzi şeylər də var ki, bu sosialdan danışırıq da. Sosialda elə o adı müğənni gedənlərin hamısı müğənni deyil axı. O da var. İndi biri mikrofon götürür əlinə, hansısa nə bilim belə deyək də, elə yerlər var ki, oxuyurlar da orada Hə də, düzdür. publarda, hə. nə bilim, İndi onların adı barlarda. müğənnidirmi ki? Onlara da normal insanlar da oturur fikirləşir. Amma mən Bunlar Mehriban da sənə bir söz müğənnidir. deyim də, orada oxuyanın biri əgər bir balaca qığılcım yaratsa, bir balaca belə deyək, reytinq versə saytlara, ora bura, sabah Eynən. çağıracaqlar efirə. Eynən, razıyam. Çağır, Çağıracaqlar. İşte onun da adı müğənni olurdu. Düz deyil axı o. Biraz da efirlərdə də problem var. Bəli, bəli, bəli. Biz Reytinq o üçün. milləti yıxa-yıxa, sürüyə-sürüyə qaldırırıq. Bəli. Qaldırandan sonra Necə da ki onu bu sala bilmirik söyüşlərə, aşağı. necə ki, O necə je ki, başlayır bizi necə ki bu yıxıb sürməyə. söyüşlərə diqqət yetirilir ki, səhifələrdəki məsəl üçün də insanları pozmasınlar da belə deyək, uşaqlar baxırlar. Məncə